Türkiye Silahlı Qüvvələri İraqın şimalında hərbi əməliyyatlara başlayıb. Bu barədə bir son dəqiqə xəbəri var. Deməli, Türkiye Silahlı Qüvvələri İraqın şimalında Metina, Zab, Havaşin, Bastian və Kandildə geniş miqyaslı əməliyyatlara başlayıb. Kütləvi informasiya vasitələri, təbii ki, yerli media bu barədə məlumat yayıb. Artıq hərbi əməliyyatın xəritəsi də yayımlanıb ki, bunu ekranda da izləyə bilirsiniz. Verilən məlumatlara görə əməliyyatda hədəflər havadan və qurudan vurulur. Eyni zamanda əməliyyat çərçivəsində quru hərəkatı da aparılır. Xüsusi qüvvələrin Metina bölgəsinə helikopterlə endirildiyi bildirilir və bundan başqa PUA-larda həmin ərazidə öz fəaliyyətlərini həyata keçirir. Geniş miqyaslı bir hərbi əməliyyatdır. F-16'ların da havaya qalxdığı bildirilir bu əməliyyat çərçivəsində. Ən son anda bir açıqlama gözlənilir Türkiyənin müdafiə Nazirliyindən. Onu da qeyd edeyim ki, çox sayda döyüş təyyarəsi var və bundan başqa qeyd etdiyim kimi quru əməliyyatı da aparılır. Həmin bu İraqın şimalında. Nəyə görə İraqın şimalında bu hərəkat başladı? Bilirsiniz ki, artıq uzun müddətdir ki, Türkiyə Silahlı Qüvvələri və təhlükəsizlik qüvvələri İraqın şimalında aylardır hərəkata başlayır. Qısa dönəmdə keçirilən hərəkatlarda terror təşkilatının üzvləri, hansı ki o terror təşkilatının üzvləri Türkiyə-İraq sərhəddində Türkiyəyə bir təhdid oluşturur, yəni təhlükə yaradır. Həmin məhz o terror təşkilatının üzvlərinə qarşı Türkiyə qartal pəncəsi əməliyyatları həyata keçirmişdi. Və bundan sonra artıq bir növ bu pəncə hərəkatları bu geniş miqyaslı hərbi əməliyyata hazırlıq idi ki, bu barədə də müxtəlif ekspertlər hazırda yerli mediaya açıqlama verirlər və bu fikirləri irəli sürürlər. Qeyd edeyim ki, Metina bölgəsində xüsusilə aparılır hərbi əməliyyatlar. Metina bölgəsi həm də onun ətrafında olan Avaşin, Bastian və Zab bölgələrində PKK terror təşkilatı, eyni zamanda YPG terror təşkilatına aid xüsusi sığınacaqlar var ki, məhz bu terror təşkilatının üzvləri həmin bu sığınacaqlarda gizlənir. Hətta Türkiyədən qaçırılan insanlar da həmin bu deməli ərazidə olan sığınacaqlarda saxlanılırdı. Bu barədə məlumatlar var idi və bundan başqa gedirim ki, Türkiyənin milli təhlükəsizlik orqanlarının da məlumatları var idi. Onlara gələn bilgilər var idi ki, məhz PKK terror təşkilatının əsas sığınacaqları və bazaları Metina bölgəsində yerləşir. Yəni, bu hərbi əməliyyatın aparılması üçün bir zəmin yaranmışdı, bir fon yaranmışdı. Çünki aylardır məlumat toplanılırdı ki, həmin bax, bu bölgədə olan və Türkiyə üçün təhlükə yaradan PKK, YPG terror təşkilatının üzvləri zərərsizləşdirilsin. Hələ ki, Türkiyənin Müdafiə Nazirliyindən bir açıqlama yoxdur. Bu barədə hər an açıqlama ola bilər. Ona görə də əməliyyatın gedişatını Real TV olaraq izləyirik və bu barədə ilərləyən saatlarda məlumatları çatdıracaq.